Videoya keçməsən Əlbə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Sentyabrın 16-sı si saat 19:50 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Çəmberək rayonunun cil yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Qədəbəy rayonunun Əyrivəng yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Konkret az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Nazirlik bildirib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Bundan əvvəl sentyabrın 16-sı saat 13.00 radələrində Rusiya sülhərəmli kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqelərinin qarşısında süngərin mühəndis cəhətdən hazırlanması məqsədilə qazıntılar aparmağa cəhd göstəriblər. Konkret az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ordumuzun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb.